qanunvericilikdə iki növ, belə deyim, mirasın qəbul etməkin iki növü var. Bu, vəsiyyət üzrə mirasın qəbul edilməsidir və qanun üzrə vəsiyyətin qəbul edilməsidir. Bu nə deməkdir? Bu deməkdir ki, işdir şahidi vəfat etmiş şəxs vəsiyyətnamə qoyubsa, o zaman o vəsiyyətnamədə göstərilən şəxslərə miras çatır. Bir istisna var burada. Və işdir şahidi vəfat etmiş şəxs vəsiyyətnamə qoymayıbsa, o zaman ailədə olan deməli vərəsələrə çatır. Hansı vərəsələrə çatır? Birincisi müəyyən etmək lazımdır ki, vəsiyyətnamə olmayıbsa, deməli birinci növ vərəsələrə bunlar kimlərdir? Bunlar ər, arvad, ata və anadır. Bunlara bərabər payla deməli miras çatır. Misal üçün ailədə tutalım ki, 4 nəfər evlad varsa və valideynləri vəfat edibsə, hər iki valideyni vəfat edibsə, təbii ki, onların hər birinə deməli mirasın 25% çatır. İşdir şahidi vəsiyyətnamə qoyulubsa, bəzən olur ki, belə praktikada valideynlər vəfat eləmiş valideynlər yalnız bir vərəsiyə belə deyək ki, vəsiyyətnamə qoyur və əmlakın hamısını ona vəsiyyət edir. Bu demək deyil ki, yerdə qalmış digər vərəsələr, misal üçün həmən o valideynin digər evladları mirasdan məhrum olur.